Mən Ağdamlı Ağızlı kənd sakini Amil Abbasov 2017-ci ilin dekabr ayında, noyabr ayında 8 idi. Evimizin yanında qadın qeyna var idi. Gəzdiyim vaxtı bir dənə gördü ki, bir maşın gəlir. Bir də sürət həddən artıq aşmış bir maşın. Mən də öz məhləmizdir. Amma ondan öncə bədbaq hadisələr çox olur. Görmüşdük, elə kəndimizdə də olubdur yüksək sürət nəticəsində. Maşını sürət həddin açdığına görə evimizə tərəf yaxınlaşmağa çalışdım. Hətta yermişim, biraz it elədik ki, tez aralaşaq o maşınla. Amma maşın əl çəkmədi, bizim məhləmizə, bizim arxamızca gəlirdi. Yaxınlaşdı, evimizin 3-4 metrliyində maşın məni vurdu, yıxdı yerə. Başımdan, ayağımdan zədə aldı. Ayağa qalxanda gördüm ki, bunlar biri polis, biri də ki, mülki formada olan. Məsələn, Ağdamda polis əməkdaşlarıdır. Birinin adı Cavid, birinin adı Sürət idi. Mənə niyə vurduqlarını, niyə izlədiklərini soruşdum. Çox yobudcasına mənə cavab verdilər. Hətta mənim yanımda qadın olduğunu da nəzər almadılar. Və mən götdüm 102 qaynar xəttinə, Daxili İşlər Nazirliyinin qaynar xəttinə. Bunların yobudduğu barədə, elədiyi hərəkət barədə məlumat verdim. Verdim, amma onlar daha da agresivləşdilər. Mənim 102-yə xəbər verməyimin yaxşı hərəkət olmadığım. Onlar çox pis dedilər, mən elə demirəm. Qiymətləndirdilər, məni zorla. Ağdamlıoyun polis şöbəsinə apardılar. Yolda onlara Sürət adlı bir idmançı oğlan da qoşuldu, o da polis idi. Düzdür, polis formasındaydı, amma asar keçisini oxşamırdı. Çox yobud, qaba bir insan. Heç bir qanunla başa çıxmıyor. Getdi şöbəyə. Yuxudan da bir iki dənə kapitan var idi. Onları durquzdular, yuxulu-yuxulu. Sanki onların yuxusuna haram qatdığıma görə məni öldürmək istəyirdi. Onlar 5 nəfər, mən tək. Məni orada boğdular, möhkəm boğdular. Toqqamız adamı, telefonumu aldılar əlimdən. Heç hələ məlumat verməyə də imkan vermədilər. Sonradan səhərə kimi orada məni həkim apardılar. Gecə həkim apardılar. Həkim işkili olmadığım haqqında rəy verdi. Mən işkili deyildim. Amma onlara tapşırdı ki, bunu rentgen aparın. Bu insanın əyəqi ağrıyır, başı ağrıyır. Onlar həkimə məcbur. Dedilər ki, qol çəkdilər ki, rentgen lazım deyil, xəsarəti yoxdur. Qan axmır bundan. Və məni yenidən şöbəyə qaytardılar. Səhərə kimi orada oturmağa da bana imkan vermədilər. Səhərə kimi orada açsız, köməksiz vəziyyətdə, ancaq təzyiq altında qaldım orada. Səhər açılanda məni şöbənin rəisi Elçin Qasımovun qəbuluna saldılar. Mən qəbuluna gedəndə sevinirdim. Çox sevinirdim ki, rəis məni başa düşər. Amma təəssüflər olsun. Elçin Qasımov mənim başladı ağzıma yeməyə. Körpə uşaq kimi. Sanki ikinci sinif toxulur. Ona yaraşmırdı. Elçin Qasımov o boyda Ağdam rayonunun rəisidir. Mən səhv eləyə bilərəm, səhv danışa bilərəm. Çünki mənim savadım yoxdur. Amma Elçin Qasımov o boyda rayonun rəisidir. Ona yaraşmayan hərəkətlər elədi. Məni tədbirimi görməyə ilə əmr elədi. Belə də dedi, dəparın tədbirini gör. Məni orada toqqamı, telefonumu almışdılar. Onu qaytarmaq adı ilə qol çəkməyimi istədilər, amma başqa şeyə qol çəkdiriblər. Mən boğulmuş, anlaqsız bir vəziyyətdə olduğumdan heç nəyə qol çəkdiyimi də bilmədim. Məni qol çəkdirdilər, apardılar rayon məhkəməsinə. Qardaşımız adımı da qoymadılar içəri girməyə. Qardaşım sonradan xəbər tutmuşdu. Dostlarım gəlmişdi ora. Nə olub, nə məsələdir? Qoymadı, siz deyil, qırağa durun. Uşaq söyüş, bu uşaq adam öldürdü, böyük. Yəni, bir erməni kəşfiyyatıdır. Öz evimizin yanında, kəndin içində, mənə erməni kəşfiyyatını oxşadılar. Dükandan aldığım paltara deyirlər ki, erməni kəşfiyyatını paltarını oxşuyur. Apardılar. Məhkəmə də onların tərtib etdiyi protokoldan xoşu gəlmədi. Onlara təpindi də. Dedi, siz... Nəysə, onlara qəşək sözlər dedi məhkəmə. Amma ma məcbur, dedi, özüm qol çəkmişsən bura sən. Protokol tərtib eləyiblər. 12 gün dedi, Abbasov amir, sahə hürmət eləyə bilmirəm bundan artıq. Məcburam, dedi, özüm qol çəkmişsən. 12 gün ma həbs cəzası verdi. Əlbəttə ki, mən çıxandan sonra Daxili İşlər Nazirliyinə, hürmətli prezidentimiz İlham Əliyevə məlumat verdim, yazdım. Amma çox təəssüf, təəssüf ki, bugünə kimi bir nəticəsi yoxdur. Dəfələrlə, 7 aydır, artıq 7 aydır mən müraciət etsəm də heç bir nəticəsi yoxdur.
Və mən ümid edirəm ki, hörmətli nazirimiz cənab Ramil Rusulovun bu haqsızlıqlardan xəbəri yoxdur.